Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Dövlət Statistika Komitəsinin açıqladığı məlumata görə, bu ilin əvvəlində Azərbaycan əhalisinin sayı 10.156.000 nəfər olub. Komitənin açıqladığı məlumatda Azərbaycan əhalisinin 22,7%, 1000 və ya 2.303.000 nəfərin Bakı şəhərində yaşadığı qeyd olunur. Lakin qeyd edək ki, Statistika Komitəsinin açıqladığı digər məlumatlarda göstərilir ki, ölkə üzrə əhali tərəfindən istehlak olunan təbii qazın 36%, elektrik enerjisinin isə 40% Bakı şəhərinin payına düşüb. Ümumiyyətlə, ölkə üzrə əhali tərəfindən istehlak olunan təbii qazın 47%, elektrik enerjisinin isə 52% Bakı, Sumqayıt və Abşeronun Xırdalan payına düşüb.